Salam olsun kanalın değerli izleyicileri. Bugün size Seymur Rəfiyev müəllimin Riyaziyyatdan Qızıl Qaydalar İzahlı Məsələlər kitabından ikinci sınaq nümunəsindən baxacağıq və sınaq haqqında məlumatları sizlərin nəzərinizə çatdıracağım. Kitab haqqında hansı bir məlumat almaq istəyirsinizsə aşağıda qeyd olunan 051 644 31 54 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Eyni zamanda mənşə qəbul imtahanında, yəni az bir vaxt qaldığı üçün siz bu kitabı əldə etməklə, yəni mövzuları işləyib, yəni sınaqları bitirsəniz, inanıram ki, yüksək yəni faiz, yəni nəticəniz olacaq. Və keçid edirik sınağımıza. Sınağımız belədir. Deməli, ilk sınağımızda nələr qeyd olunub? Tənlik əks olunubdur. Tənlikdə diqqət yetirsək, deməli 50 çıxılsın. 50 çıxılsın, x bölünsün 3, üstə gəlsin 4. Böl 7, üstəgəl 7, bərabərdir 12-yə. Bu tənliyi əks olunubdur. Burada fikir versəniz, 2 dənə mörtəzə düşüb. Siz onu nəzərə almayın, çünki texniki səhvdir. Bu tənliyi həll etmək üçün sağdan sola doğru əməliyyat aparacaq. 50 çıxılsın, x böl 3, üstəgəlsin 4, böl 7, bərabərdir 12 çıx 7, 5-ə. Sonra 50 çıx, x böl 3, üstə gəlinsin 4. 3 vur 7, 5 vur 7-yə bərabərdir bu da 35. İndi isə bu hissə qalır. 50-dən 35 çıxırıq. Bu da bizə neçə verir? X böl 3, üstə gəl 4, bərabərdir 50 çıx 35, 15-ə. X böl 3, bərabərdir 15 çıx 4, yəni 11-ə. Tənliyimiz bir qədər sadələşdi. Və x bərabərdir 11-i də 3-ə vursaq, bu da 33 cavabını verir. Düzgün cavabımız A bəndi. Aha. Davam edirik növbəti sualımızla. Növbəti sualımızda nə əks olunub? Baxırıq. Deməli, ikinci sualımızda 1, 2, 6, 4, 1, 2, 4, 6 və 0-dan başlayır burada. Qarışdırdım rəqəmləri, eyb yox. 1, 0, 1, 2, 4, 6 yazıb. Altdan 4-ün yerini dəyişik yazdım. Yəni, fərqi yoxdur. Və bizə deyir ki, bu rəqəmlərdən neçə 3 rəqəmli ədəd düzəltmək olar? 3 rəqəm deyirsə, 3 dənə xətt çəkirəm. Nə edirik? Rəqəmlərə baxırıq. 0, 1, 2, 6 və 4. Yəni, neçə dənədir? 1, 2, 3, 4, 5 dənə rəqəm var. Amma biz 0-dan başlayan rəqəm yazmırıq. Da elə deyil, yaza bilmərik. Ona görə bura 4 yazıram. 4 vur. Amma digər hallarda mənim üçün mümkündür bu 5 dənəni götürmək. Çünki neçə dənə 3 rəqəmlə düzəltmək istəyə olar deyir. Müxtəlif demir, təkrarlanan demir. Ona görə 4-ü 5-ə vuraram. Digər 3-cüdə də yenə 5-ə vuraram. 4-ü 5-ə 20, 20-nin də 5-ə 100 cavabını alırıq. Düzgün cavabımız B bəndi. Keçid edirik növbəti sualımıza. Növbəti sualımızda da yenə maraqlı məsələlərdən biri, yəni misal formasındadır bu. Üçüncü sualımıza baxırıq. Demək, azalanı 32 vahid, çıxılanı 20 vahid, çıxılanı da 20 vahid, azaltsaq deyir. Fərq necə dəyişər? Yəni, siz bu cür məsələlərdə ədəd qoyub da tapa bilərsiniz. Bu daha rahat yoldur və daha səmərəli yoldur. Azalanımız 60-dır, çıxılanımız 40-dır, fərqi də 20-dir. Azalandan, yəni 60-dan 32 çıxaram 28, 40-dan da 20 çıxarıq, çünki 20 vahid azad deyir, çıxılanı, bu da 20 verər bizə, 28-dən 20 çıxanda 8, 20-dən də 8 çıxıram, baxın, azalma baş verdi, 20-dən 20 döndü, oldu 8 və azalma baş verdi, ona görə 20 çıx 8, bərabərdir 12, vahid nə oldu? Azalma baş verdi. Çünki əvvəl 20 idi, indi oldu 8. Baxın, burada azalma və çoxalma da qeyd olunub. Yəni, siz azalar götürəcəksiniz. Çünki azalma baş verib ilk ədəddən az ədəd alındığı üçün. Və keçid edirik növbəti sual nümunəmizə. Demək, bu da 4-cü sualdır. Çən tam dolu olarkən 60, üstdəki hissəsi dolu olarkən isə 44 kiloqramdır. Çəndəki suyun 12-də 1 hissəsini tapın. Deməli, çən
və sudan ibarətdir. Çənə ç deyərik, suya da s deyərik və bununla da sistem tənliyimizi qura bilərik. Çən üstə gəl su neçə deyir? 60. Çən üstə gəl su, daha doğrusu çən üstə gəl 3/2 su. 3/2 su. Yadda saxlayaq ki, su dəyişəcək, çən dəyişməyəcək. 3/2 su bərabərdir 44-ə. Çənlər islah olunacaq. 3/3-dən 3/2 çıxacağam. 3/1 su bərabərdir 60-dan 44 çıxıram 16-ya. Su da bərabərdir. 3/1 hissəsi 16 olan ədəd, yəni 16-nı 1-ə bölüb 3-ə vuracağam. Bu deyəcək 48. Su 48-dir. Çəni soruşsaydı, gətirib suyun yerinə qoyardıq 48-i, çəni tapardıq. Amma bizə deyir ki, çəndəki suyun, yəni 48-in 12-də 1 hissəsi. 12-də 1 hissəsi 48-i 12-yə bölüb 1-ə vuracağam. Bu deyəcək 4. Yəni düzgün cavabımız C bəndi. Keçid edirik növbəti sınağımıza, sınaq sualımıza. Demək, növbəti sınaqda nə əks olunub? Tarix kitablarını nömrələmək üçün 43 dəfə 5 rəqəmdən istifadə edilmişdir. Bu kitabın son səhifəsi. Ən çoxu neçə olar? Baxın, ən çoxu deyir bizə. Bu şərtə diqqət etmək lazımdır. Davam edirik. Kitabın, demək, 1-dən 100-ə qədər 20 dənə rəqəmdən istifadə olunur. Bizdə neçə deyir? 43 dəfə. 20 dənə burada işləndi. 100-dən də 200-ə qədər 20-si işləndi. 20 üstə gəl 20. 40 etdimi? Bəli. İndi 200-dən 43 vahiddir də 3 vahid. 200-dən sonra 3 dəfə 5 saymalıyıq. Yəni 205 ola bilər. 215 ola bilər. 225 ola bilər. 43 dənə oldu. 1, 2, 3. Bəli, 43 oldu. Amma bizə deyir ki, ən çoxu neçə dəfə? Ən çoxu. Mən 235 deyə bilmərəm. Çünki artıq bu 44-cü ədəd olacaq. Amma 234 deyə bilərəm də. Elə deyil. 5 yazmırıq da. Ən çoxu 234 dənə istifadə yəni, oluna bilər. Kitabın son səhifəsinin ən çox neçə olar? Yəni, ən çox səhifəsi 234 olar. Yəni, düzgün cavabımız D bəndi. Davam edirik, müəllimlər. Demək, növbəti sualımız 6-cı sual olacaq. 6-cı suala keçid etdi artıq. Düz bucaqlı formasında otağın eni. Demək, düz bucaqlı formasında bir otaqdır və eni 7 metr. Uzunluğu isə 9 metr veribdir. Bu otağın döşəməsinə kvadrat formalı tərəfi 3 desimetr olan kafel döşəmək lazımdır. Və necə kafel döşənər soruşur? Əvvəlcə, biz bilməliyik ki, 1 metrimiz 10 desimetrdir və burada desimetr və metrdən söhbət gedir. Biz çevirmələr mövzusunu demişdik ki, hesablamalar zamanı mütləq eyni ölçü vahidinə keçməliyik. Belə olan halda 7 metri 70 desimetr kimi, 9 metri isə 90 desimetr kimi qeyd edə bilərik və sahəsini taparaq. Böyünün ümumi sahəsi 70/90, yəni 6300. Kiçik kvadrat formalı deyir. Kvadratın sahəsini tapanda A kvadratı kimi tapırdıq. 3-ün də kvadratı bizə 9 verəcək və kafelin sahəsini qeyd etdik və ümumi sahəmiz düzbucağımızın sahəsi 6300-dür. Kafe düzbucağının sahəsini, yəni otağın sahəsini kafelin sahəsinə bölsək neçə kafel işləndiyini tapa bilərik. 6300-ü də 9-a bölsək 700 kafel işləndiyini tapa bilərik. Düzgün cavabımız C bəndi. Keçid edirik növbəti sualımıza. Növbəti sualımızda görək nə əks olunub. Demək, növbəti sualımız belədir. 7-ci sualdayıq. Aşağıdakı ədədlərin hansı 3 ardıcıl tək ədədin cəmi ola bilməz? Maraqlı suallardan biridir. Və bunun üçün sizə rahat bir üsul deyəcəm. 3 ardıcıl ədəd deyir. 3 ardıcıl tək ədəd. Tək ədəd deyir. Və yaxud cüt ədəd deyir. 2-2 artacaq. Elə deyil. X, X üstə gəl 2, X üstə gəl 3 qədər artacaq. Elə deyilmi? Və biz bunları cəmləyib, bərabər eləsək burada verilən ədədlərə, yəni variantlardakı ədədlərə və yaxud da, məsələn, deyək, 3x üstə gəl 6. Bunu aldıq. Bunu hər dəfə rəqəmlərə də qeyd edə bilərik, yəni ədədlərə də qeyd edə bilərik. Amma hər dəfə variantda göstərən ədədlərdən 6 çıxıb 3-ə də bölə bilərik. Qeyd versəniz, burada düzgün cavabımız C olacaq. Nəyə görə? 85-ə bərabər eləsək, baxın, bunu 3x üstə gəl, daha səliqəli formada yazaq.
Deməli. Qeyd edirik. 3x üstəgəl 6-nı 85-ə qeyd etsək, 3x bərabərdir 85-dən 6 çıxaram 79. 79 da 3-ə bölünmədiyi üçün artıq bu şərti ödəyə bilməz. Yəni düzgün cavabımız 85 olacaq C bəndi. Yəni bu qayda ilə 5 deyirsə, məsələn deyək ki, x üstəgəl x üstəgəl 2, x üstəgəl 3, x üstəgəl 5, x üstəgəl 7. Yəni 5 rəqəmli desə bu 5x bərabərdir 12 üstəgəl 3, 15, 17 ifadəsini bərabər edə bilərik göstərilən ədədlərə. Yəni bu cürdə tapa bilərik. Yəni bunun sadə yolunu dedik. Demək tənliyi bərabər edirik ya variantdakı ədədlərə ya da ki göstərilən ədəddən tənliyimizdəki məlum ədədi çıxıb bölürük saya. Keçid etdik 8-ci suala. 8-ci sualımızda parta şagird məsələlərinə aiddir. Parta şagird məsələləridir demək olar. Demək 8-ci sinif şagirdləri sıralara 3-3 otursalar, 4 sıra boş qalır. 2-2 otursalar isə 1 sıra boş qalır. Deməli biz parta və ya sıra sayına nə deyirdik? X deyirdik. Demək 4 sıra boş qalır deyir. 4 çıx X. Neçə-neçə otursalar? 3-3 otursalar və deyir 2-2 otursalar 1 sıra boş qalır. Sıra sayı nədir? X. X çıxılsın 1, vurulsun neçə? 2-2 otursalar 2-yə. 3x çıxılsın 12 bərabərdir. 2x çıxılsın 2. X-ları bir tərəfə yığsaq, x bərabərdir 12 ilə 2-nin cəmi 14. Sıramız 14-dür. Adam sayını soruşsaydı, burada yerinə qoyub düzgün cavab tapa bilərdik və bizdən sıranı soruşur. Düzgün cavabımız A bəndi. Keçid edirik növbəti 9-cu sualımıza. 9-cu sualımız da maraqlı suallardan biridir. A, B. Deyək. Aha. A, B. Sonra C, D, M, N. İki rəqəmli ədədlərinin, ədədlərin rəqəmləri fərqlidir. Bu üç ədədin cəmi ən çoxu deyir bizə. Ən çoxu belə olan ifadələrdə müəllimlər iki rəqəmli ədəddir. Bəli. İlk rəqəmlərə daha böyük ədədləri verərik ki, ən çoxu tapa bilək. 9, 8, 7 verdik. Digər ədədlərə 6, 5, 4 bu cür. Toplasaq, 6-ın üstündə 5, 11, 11-in üstündə də 4, 15, 5 yazırıq bir yadda. 9-dan 8, 17, 7 üstündə 24, bir də yadda 255. Yəni C bəndin almış olarıq. Keçid edək növbəti sualımıza. Növbəti sualımızda baxaq. Deməli, 10-cu suala baxırıq. Bir dəftər 5 qələmə bərabərdir. 2 qələm 3 silgə bərabərdir. Və bizə deyir ki, 2 dəftərin qiymətinə neçə silgə almaq olar bilinmir. Sadə bir məntiqi məsələdir. Demək, bir dəftərimiz 5 qələmdirsə, 2 dəftərim 10 qələmdir. Elə deyil, bunu bildik. İndi baxın, baxın, bu hissədə yerinə qoyub yaza bilərik. 2 qələm 3 silgidirsə, yazırıq. 2 qələm 3 silgidirsə, bəs 10 qələm neçə silgi olar? Sual. Baxın, biz həm də 2 dəftərə 10 qələm deyə bilərik. Çarpaz formada 2x bərabərdir 10 vur, 3-ü tapırıq. X də bərabərdir 2 ilə 10 ixtisar gedir. Burada qalır 5, 5 üçə 15. Yəni, düzgün cavabımız 15. Aydındır mı, neynədik? Baxın, biz dedik axı, bir dəftərim 5 qələmdirsə, 2 dəftərim də 10 qələmdir. Həm 10 qələm kimi yaza bilərik, həm 2 dəftər kimi. Biz tapmağımız üçün, biz artıq qələm kimi yazmalıyıq ki, həmən bu tənliklə 2 qələmimiz 3 silgidirsə, 10 qələmimiz neçə silgi olduğunu tapa bilək. Yəni, düzgün cavabımız C bəndi. Davam edirik, əziz müəllimlər, suallarımıza, maraqlı suallarımız bu sınaqda öz əksini tapıb. Eyni zamanda bu suallar müəllimlərin şəkə qəbul imtihanında da qarşınıza çıxa bilər.
Demək 11-ci sualı işləyirik. 11-ci sualda 40% 120 litr litr duzlu su qarışığının 3-də 1 boşaldılır və yerinə 20 litr su əlavə edilir. Yeni qarışığın duzluğu neçə faizdir? Duz su məsələlərində mayenin, yəni maddənin özü və duzluluğu var idi. Burada 20 litr su əlavə edilirsə, duzluluq faizinə heç bir aidiyyatı yoxdur. Ona görə də əvvəlcə 40% 120-yə vurub 100-ə bölürəm. Bu bizə verir 48. Yəni qarışığın duzu 48-dir və 48-in deyir 3-də 1-i boşaldılıb. Yəni 48-in 3-də 1-i də 16 edir. 48-dən 16 çıxanda 32, yəni düzgün cavabımız B bəndi 32 olacaq. Yəni sadə və məntiqi formada tez tapa bilərik. Növbəti sınağımızın sualı isə belədir. A qrupundakı şəxslərin orta yaşı 16, B qrupundakı şəxslərin orta yaşı isə 28-dir. Və şəxslərin sayı A-dan B-dəki şəxslərin sayı A-dan 3 dəfə çoxdur. Demək, A şəxsləri 16-dır, B şəxsləri 28. Sonra bizə nə deyir? Qrupların birlikdə yaş ortalamasını tapın. Aha. Biz dedik ki, A qrup, B qrupundakı şəxslərin sayı A qrupundan daha çoxdur. 16 x deyirik, 16 A qrupunda olanlara. B qrupunda isə deyir 3 dəfə çoxdur, yəni bunu da 3 x deyirik. Yazırıq 16 x, yəni yaşlarının cəmi, üstə gəlsin 28 vur 3 x. Bölünsün, x üstə gəl 3-ə, bu da bizə verir neçə? 16 üstə gəl, 28 vur 3, bu da bizə verir 100x, bölünsün 4x-a və bu da ixtisar olunur, 25-ə bərabər olur. Yəni düzgün cavabımız C bəndi olacaq. Növbəti sınağımıza keçid edirik, növbəti 13-cü sualımızdayıq artıq. 13-cü sualda nə əksini tapıb? Baxaq. 5 stolu 6 işçi 8 saatda düzəldirsə, 20 stolu 4 işçi neçə saatda düzəldər? Deməli, nə edirik? 5 stolu 6 işçi 8 saatda. Həmin işdən söhbət gedirsə, ard-arda yazırıq. 20 stolu 4 işçi neçə saatda düzəldər? Həmin işdən söhbət gedir, həmin. Sadəcə həmin yazılıb, həmin əvəz edə biliriksə, verildiyi qayda ilə yazırıq. İndi ixtisarlarımızı edək. 5 ilə 20, 4, 4 yəni 5, 5-ə 1, 20-ni də 5-ə bölsək 4, 8 ilə 4, 2, 2-ni 4-ə ixtisar aparsaq, burada 2 düşəcək, 2-ni də, demək, gəlin bunu bir də yenidən yazaq, uyğunsuzluq yaranacaq bir deyək, yəni düsturla deyim, sizə daha rahat olsun. Aha, baxın, birinci iş, yəni, belə deyək də, birinci verilənlər, belə deyək ki, daha rahat olsun, digərlərində də düzgün tətbiq alınsın. İkinci verilənlər bərabərdir. Birinci iş bölünsün ikinci işə. Yəni, belə yaza bilərik. Birinci verilənlər 5, 6, ikinci verilənlər 20 və 4-dür. Deyək, əvvəlcə uyğunlaşdıraq, sonra. Belə deyək də, işin altına yazaq. Burada qeyd edək. Baxın, 5 stol işdir. İşi sonda yazarıq. Aha, baxın, demək 6 işçi 8 saatda 5 stol. 5 iş oldu. Əvvəlcə uyğunlaşdırırıq. 20 stolu 4 işçi neçə saatda düzəldir? Saat x-dir. İşçi sayını da işçi sayının altına yazırıq 4-ə. Belə olan halda 6 vur 8 böl 4 vur x, yəni birinci verilənlər yazdıq birinciyə. İkinci verilənlər 4 vur x bərabərdir 5 böl 20-yə. İndi çarpaz formada 20 vur 6 vur 8 bərabərdir 4 vur x vur 5-ə. Gəlin, indi ixtisarlarımızı aparaq. 5-ə bölsək, burada 4 qalır. 4-ü də 4-ə bölsək, burada artıq x qalır. X də bərabərdir 6 dəvə 8-im 48. Yəni, bu cür. Yəni, sistemli şəkildə işin, saatın sayda sayın altından yazmaq lazım, yəni işçi sayını. Yəni, burada düzgün cavabımız D bəndi olacaq. Aydındır mı? Yəni, bu düsturdan istifadə edə bilərik.
Yəni, digər üsulda uyğunsuzluq yarandı, yəni onu hər dəfə tətbiq etmək olmur. Həmin sözü veriləndə, yəni ardıcıl formada yazıb həll etmək olur. Amma yaxşı olar ki, bu üsuldan daha çox istifadə edəsiniz ki, elə olan halda heç vaxt yəni, səhv yazma şansınız olmayacaq. Keçid edirik növbəti sualımıza. Demək, növbəti sınav nümunəmizdə yenə maraqlı məsələlərlə doludur. Demək, 14-cü sualdayıq. 14-cü sualımızda nə əks olunub? Demək, aradakı məsafə 463 kilometr qeyd olunub. 463 kilometr qeyd olunub. İki şəhərdən eyni zamanda iki avtomobil yola düşdü. 5 saatdan sonra avtomobillər 43 kilometr arasındakı məsafə 43 kilometr oldu. Demək, görüşüblər. Eyni zamanda iki avtomobil yola düşüb və aradakı məsafə 43 kilometrə enib. Avtomobillərdən birinin sürəti V1 neçədir? 34 kilometr saat. Bizdən istəyir, digər avtomobilin sürətini istəyir. T-miz də verilib ki, 5 saat. V2-nin sürəti məlum deyil bizə. Bəlimər, belə olan halda nə edirik? Əvvəlcə, bu məsafədən, yəni 463-dən çıxıram 43-ü. Bizə verir 420. Elə ki, bərpa olunmayıbdır. Yəni, 420 kilometr yol gedilməyibdir. Qalır. İndi bu 420-ni bərabər edirəm. X, yəni V2-nin sürəti üstə gəlsin. V1-in sürəti vurulsun T zamana, yəni 5-ə, bərabər olunsun 420-yə. Bu cür də yaza bilərik. Birbaşa 420-ni 5-ə də bölüb, 34-ü də çıxa bilərik. Daha dəqiq yaxşı olar ki, tənliklə gedəsiz. 420-ni 5-ə bölünəndə 84, X üstə gəl, 34, bərabərdir 84. X də bərabərdir 84-dən 34 çıxıram, qalır 50 nə? Kilometr böl saat. Yəni, düzgün cavabımız olacaq 50 D bəndi. Yenidən qeyd edirik. Qət edilən məsafə 43-dür. 463-dən 43 çıxdıq. Bərabər elədik 420-yə. Və V1, V2, V2-ni, V1-i verib 34. 34-dən V2-ni toplayıb, zamana vurub məsafəyə bərabər etsək, sürəti almış olarıq. Bu da belə. Növbəti 15-ci suala baxırıq. Bərabər yanlış bucaqdır. Deməli, bərabər yanlış bucaqdır. Yan tərəfləri bərabərdir. Aha. Deməli, bir tərəfi 6 cm, digər tərəf 12 cm olarsa, bu üç bucağın perimetrini tapın. Aha, 6 cm bura qeyd olunsa, bura 12 cm qeyd edə bilərik. 12 cm. Və bunun perimetrini tapmaq üçün 12 üstə gəl 12 üstə gəl 6. Yan tərəflərə həmişə daha böyük rəqəmlər vermək lazımdır. Bu da 30 verəcək bizə. Yəni düzgün cavabımız B bəndi. Keçid edirik növbəti sualımıza. Növbəti sualımız da nədir? 16-cı sual. Bir ipək topundan birinci gün 7-də 4. 7-də 4 yazırıq 7-də 4. Birinci gün X deyək. İkinci gün qalanının, ikinci gündə qalanının 7-də 4 çıxanı necə qalır? 7-də 3X. Elə deyil. Qalanının 3-də 1-ini, 3-də 1-i yəni X-lar gedir, 7-də 1 olur. İkinci gün 7-də 1 X olur. Satılıbdır. Topda 24 metr ipək qalıb və topda neçə metr ipək var idi. Baxın, müəllimlər, indi bunu yazırıq. 7-də 4 X üstə gəlsin 7-də 1 X üstə gəlsin 24, sonra bərabərdir X-a. Çünki bilmirik də ümumini. Bunlar işlənib, 24 qalıb, ümumi cəmi də bilmirəm. Biz məxrəcləri bərabərləşdirməliyik ki, kəsirdən canımız qurtarsın. 24-ün üstə 1 7 yazarıq, X-ün üstə 1 7 yazarıq. Və qalanlarını yazarıq? 4X üstə gəlsin X üstə gəlsin 24 vur 7 bərabərdə 7 X-a. 7x-dan 5x çıxıram, 2x-a bərabər olur. 2x bərabərdir 24 vur 7. 2 ilə 24 ixtisar olunur, burada 12 qalır. X də bərabərdir neçə? 84-ə. Yəni, bu qədər sadə yoluna tapa bilərik. Düzgün cavabımız C bəndi, 16-da C.
Davam edirik müəllimlər. Demək, növbəti sualımız belədir. 17-ci sual. Dörd bucaqlarından biri, hər biri bir özündən əvvəlkindən 30 dərəcə böyükdür. Dörd bucağın ən böyük bucağı neçə dərəcədir? Dörd bucaqlıların bucaqlarının daxil bucaqların cəmi 360 dərəcədir. Bunu bilirik. Və bizə deyir ki, dörd dənə də bucağı var. 1, 2, 3, 4. Bu da məlumdur bizə. Və deyir biri digərinin 30 dərəcə böyükdür. Birini x desək, birini x dərəcə 30 deyərik. Digərini x dərəcə 60 deyərik. Digərini x dərəcə 90 deyərik. 4 dənə oldu. Bəli. Toplasaq, bərabər eləsək 360-a nə edərik? Yəni x-imizi taparıq və sonda yerinə qoyarıq. Deməli 4x üstə gəlsin 180 bərabərdir 360. Demək 360. 4x də bərabərdir 360-dan 18 180 çıxanda eləcə elə 180. 180-i də 4-ə bölsək, bu da bizə verəcək 45. X-i 45 tapdıq. Bizə nə deyir? Deyir ki, ən böyük bucağın neçə dərəcədir? Ən böyük bucağa x üstəcəl 90 demişik. 90-ın üstünə 45 gələrik. X-i tapdıq, 45. Bu da bizə verir 135. Yəni, düzgün cavabımız olacaq 135 B bəndi. Davam edirik sınavımıza. 18-ci sualdayıq artıq. 18-ci sualımız necədir? Baxaq. Demək, Murad 18 qeyd olundu. Əhməd 30 yaşındadır. Murad Əhməd yaşda olanda Məhəmməd Əhməd yaşında olacaqdır. Bu cür məsələlərdə mənlər toplayıb bölməyi 2-yə. Yəni bir qayda olaraq filan kəs filan yaşdadır. Yəni filan kəs filan yaşda olanda filan kəs neçə yaşda olacaq? Yəni bu formada, yəni Murad 18, Əhməd 30 yaşdadırsa, bu yaşların cəmi, yəni 18 üstə gəl 30 bizə verir 48. 2 nəfər var burada. 48-i də böləcəm 2-yə, 24 cavabını avtomatik alacaq. Yəni C bəndi doğrudur burada. Davam edirik növbəti sınağımıza. Növbəti sınağımızda da yenə aha. Sonuncu sualımız 9-cu sualdır. 19-cu sualdır. 26 şagird var. Bu şagirdlərin ikisi neçə üsulla? 26 şagirddir və deyir neçəsi şagirdlərdən ikisini neçə üsulla seçə bilərik. 26 vur 25 üsulla. 26 vur 25 üsulla seçə bilərik. Bu da bizə verəcək. Deməli 300 deməli 26 vurulsun 25. Deməli 130 5 2 1 demək. Bu da bizə verir neçə? 650. Yəni C bəndini. Növbəti sualımıza keçid edirik. Yəni 25 vur 26 vur 25 üsulla seçə bilərik. 20 sonuncu 20-ci sualımıza baxırıq. 20-ci sualımızda Seymur müəllim tələbəsinə 25 sual verdi və dedi: "Düz cavab 5 bal verir, zəif cavab 3 bal silir. Sınağın sonunda tələbə 61 bal toplayarsa tələbə neçə suala cavab verib?" Deməli, müəllimlər, neçə sual verilib? X və Y sualları deyək. X üstəgəl Y, yəni 25 sual verilib və bizə deyir düz cavab 5 bal verir. Düz cavaba X demişik. Yanlış cavaba da Y demişik. 5X üstə gəlinsin, daha doğrusu çıxılsın 3Y, yəni 3 balda silindi. Səhv cavabların sayıdı 3 balda və sınavın sonunda 61 bal topladı. Elə deyil. İndi biz bu tənliyi bərabərləşdirsək, yəni X-ları tənliyimizi həll edə bilərik. Bura 5 yazsaq, deməli X-ları bərabərləşdirmək üçün 5X üstə gəlinsin 5Y bərabərdir 125-ə, 5x üst çıxılsın 3y bərabərdir 61-ə, 5x-lar geçsə, 5 ilə 3-ün cəmi bizə verəcək neçə?
8 y 125'ten 61 çıxacağım. Bu da bize verici 64 y beraberdi. Yanlış cevaplar 8'e beraberdi müəllimlər. Yanlış cevapların sayı 8 oldu. Ama bize deyir ki neçə düz cevap verir. Baxın, getirip burada yerine koysaq. Baxın, x üstəgəl y. X üstəgəl 8 beraberdir 25. Artık x'ımızı da tapa bilərik ki 25 çıxılsın 8. Yəni 17 düz cevap verilib. Yəni 17 düz. Və sistem təliyimizi də artıq həll etmiş olduq. Ümid varam ki, bu məsələlər sizlər üçün yəni həm sizlərin nəsə yəni əldə etmənizə səbəb oldu. Yəni ümid varam ki, sizlərə də faydalı oldu. Və hər kəsə uğurlar.